Salam əziz izləyicilər, gününüz uğurlu keçsin. Deməli bu gün də uğurlu 7 2 dənə, bir dənə də qoşa almışıq. Bu Nizam qardaş üçün pozuruq. Səhifəmiz yenidir. Biz istəyirik sizlər üçün maraqlı videolar çəkək. Siz yazın adınızı. Məsəl üçün kim hansı loteriyanı istəyir. Biz o loteriyadan alaq pozaq. Sonra gördük ki, buna bəyəni gəlmir, kanalımıza abunə olmursunuz. Ona görə bir müddət dayandırmışıq, amma kanalımıza abunə olaraq bizə dəstək olarsınız. Başlayaq. Deməli buradan 7 çıxmalıdır. Buradan çıxdı 4. Buradan çıxdı 6. Buradan çıxdı 9. 7-dən başqa bütün rəqəmlər çıxacaqdır. Buradan çıxdı 8. 2 5. Oy, buradan heç nə çıxmadı. 3. Bunda heç nə yoxdur. İndi buna baxaq görək. Yəni bizim lazımlı rəqəmimiz 7-dir. Buradan 4 çıxdı. 3 çıxdı. 1 çıxdı. 2 çıxdı. 6 buradan çıxdı. 7 çıxdı. Aha. İndi 7-nin qarşısını pozuruq. 5 manat çıxdı. Yəni buranı da pozmalıyıq ki, görək neçəyə vurulacaq. 1x-ə. 5 manat bu loteriyamız qazandı. Bir dənə də qoşa almışıq. Qoşanı yoxlayaq görək. Burada da 2 dənə eyni qoşa çıxmalıdır. Eyni rəqəmlər. Başlayaq görək burada neçə çıxır. 6 buradan çıxdı. Buradan neçə çıxacaq? 1 3 4 5 4 Hamısı tərs çıxır, tərslikdən. 5 1 3 5 2 sonuncu qalır. Gör neçə çıxır. Bunda da heç nə yoxdur. Bir dənə buradan 7 çıxdığına görə qarşısında 5-dir. 5 manat bundan qazandıq. Ümumi 6 manat loteriya pul verdik. 6 manatdan 1 manat ziyanla 5 manat qazandıq. Burada da 8 çıxdı. Və siz də kanalımıza abunə olaraq bizə dəstək olun. Biz də başlayaq sizlər üçün belə maraqlı videolar çəkək, paylaşaq. Çox sağ olun, xoş izləmələr.